Vətənimizin ərazi bütövlüyü uğrunda şəhidlik zirvəsinə ucalmış Baş Leytenant Nəbiyev Orxan Rzaoğlu'nun ölməz xatirəsinə onun biçarə, naçar qalan atası Rzadan. Bunu bilirəm ki, bir daha oğlum qapıdan içəri girməyəcəksən. Adın yayılsa da ellərə oğlum, daha evimizə gəlməyəcəksən. Nə qədər ürəkdən ağlasam oğlum, gözümün yaşını silməyəcəksən. Ananla beraber yanır oğlum. Yaxşı ki bunları görməyəcəksən. Sənin üçün canımı verərdim oğlum. Bu sənə agahdır. Dinməyəcəksən. Qoyulur üstünə abidə oğlum. Sən artıq bunları bilməyəcəksən. Bu dərdi ancaq çəkənlər bilir. Gəmisi dəryada batanlar bilir. Özü sağkən cavan oğul itirən, belləri bükülən atalar bilir. Evinə gəldikdə ana fəryadı, ağladır bu fəryad qohumu yadı. Divarda asılmış şəkli görən, 40 gündə qocalmış atalar bilir. Durmaq istəyirsən, dura bilmirsən. Gülmək istəsən də, gülə bilmirsən. Dünyada yerini tapa bilmirsən. Oğlu torpaqda yatanlar bilir. Qara lenti bağlamayın şəklinə, bayrağına canım bükən şəhidim. Qan qırmızı lent bağlayın şəklinə, düşməninin qanın tökən şəhidim. Rza qardaş, sizə Allah'tan səbir diləyirəm. Orxan balamızın isə ruhuna üst tutub deyirəm. Qəzan mübarək oğul, əzan mübarək ay oğul. Allah sənə qəni-qəni rəhmət eləsin. Amin.